Hörmətli izləyicilər, Mahamalarda həyət evi satılır. Gördüyünüz bu evdir, 2 mərtəbəli. Gözəl bir yerdə yerləşir. Tam 2 mərtəbəli evdir, böyük bir evdir. Parka da yaxın ərazidir bu ərazi. Yəni piyada getmək olur. Mahamaların girişidir. Torpağı deməli 3 sotdan ibarətdir. Keçirik evin içərisinə. Tam 2 mərtəbəli bir evdir. Yəni mayasından qat-qat aşağı satılır, təcili satılır. Küt barıdır barısı evin. Bura giriş hissəsidir, prixojası. Birinci mərtəbə deməli 2 pilləkəndən sonra başlayır. Bura birinci mərtəbədir. Kvadratı böyük bir evdir. Baxa bilərsiniz. Hündürlüyü birinci mərtəbənin harasa 3.40-dır. Hündürlüyü. Bu hissəsində sanitar qovşağıdır. Küt barıdır barısı. Möhkəm tikilən bir evdir. Qiyməti yəni mayasından çox aşağı satılır. 46 min manata təklif edilir. Real alıcıya qiymətdə razılaşma olacaq. Diqqətinizə görə sağ olun. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz.